Gecem səhərə canlı, otağım qara donlu. Nə ruham, nə də bir quş, yar sarı uçanmıram, gözlərim qanlı, qanlı. Xəyalın necə dolaş, xəyalın neçə yönlü, xəyalında azıram, sənə məktub yazıram. Əl uzatsam, gendəsən, dünənimdə öndəsən. Yolumuz elə uzaq, yolumuz bircə qarış, telimdəki dəndəsən. Ah, bu sevinç məndəsən. Taliyimiz mürgülü, taliyimiz küsülü. Mən barışdım, sən barış. Tarımsan, sarı simli, yarımsan, yarı tənli mənəm. Yenə dözürəm, sənə məktub yazıram. Adın dilimdə düyün, dərdlərim löyün-löyün. Arada bir möcüzə, arada Çin səddi var. Qışım aşanmaz yaza, hər fəslin öz həddi var. Ay salın fələk, sevin. Ay acı həsrət, sevin. Ay qara gecəm, öyün. Kim deyər bənövşənin payız çağı qəddi var? Bənövşəm, qəlbi şişəm, qar altda qaldır işən. Büküldü qamətində xəyalındakı gülşən. Ağıma qol götürüb, fəryadıma süzürəm, sənə məktub yazıram. Azmışdım baxışında, azmışdı baxışında. Gözlərimə baxmışdı, ürəyimi yaxmışdı. Ah, o qamət, o vücud, o sevgi, o ehtiras. Çıxarardı alov, od sinəsindən daşında. Ovladın, ovun oldum. Oxladın, ovunurdum qaranqış visalında. Çırpınırdım qolunda. Qış gəldi, uçdum, uçdum. İçildim bircə odum. İlk qədəmim sən idin. Yol açdım, bircə addım. Təngidim yoxuşumda, üşüdüm mü qışımda. Qar yağdı sinəm üstə, bu bakirə gecəni ayaqlayıb əzirəm. Sənə məktub yazıram. Qapımı heç döymədin, sinəm dərddən döymədi. Elə üzülmüşəm ki, canımda can verir can. Bax, yenə sökülür dam. Taqət nədir, hey nədir? Bu gecədə göy nədir, yerlər nədir, göy nədir? Axdı gözlərimdən qan. Sonda yanacaq ümid. Sonda yanacaq ümid. Sən dayan. Ancaq ümid mənim ol, sənin olum. Son olsun, sonum olsun. Qoy mürəkkəb əvəzi tökülən qanım olsun. Axsın sinənə sarı. Yaramı son kəs sarı. Qollarında can versəm, edərəm bu yazıram. Sənə məktub yazıram. Sənə məktub yazıram.